Amma dəyərli sürücümüz Ulduz 9111-ə isə özəl təşəkkürümü bildirirəm ki, çünki hər dəfə bizimlə bərabərdir. Bu güllər sənə. Çox təşəkkür edirəm. Bu güllər isə mənə. Amma unutmuruq ki, bizim dəyərli dostumuz Ulduz 9111-dən siz hər hansı bir taksi sifariş edən zaman, xüsusilə bunu mobil telefon application vasitəsilə edən zaman, o zaman elə promokod yerinə Xəzər TV-ni yazın ki, sizə 3 manatlıq balans bizdən hədiyə olunsun. Ekonom taksinin istədiyi sərbi proqramını mobil telefonunuza rahatlıqla yazma imkanı sizə verir. Ona qədər mobil telefonunuza elə yazın ekonom taksinin proqramını və proqramla artıq sifarişlərinizi edin, dəyərli dostuma da təşəkkür edin.